də ə historik simulyasiya testi. Gərək bir dənə bizim ə, demək bu dediyimiz kimi variance covariance matrixinə, dediyimiz kimi normal distribusiyası bir şunda 1000-dən 2 standart 2.33 standart deviation uzaqlaşarsanız, yəni bu ancaq normal distribusiyanın xassə bir xüsusiyyətidir, digərlərində yoxdur. 2.33 standart deviation uzaqlaşsaq, siz ə, 99 faizi 1 faizdən ayıran bir sərhəd alacaqsınız, bir rəqəm olacaq. Yəni 1-ci və 99-cu persentili almış olacaqsınız. Nəzəri olmaq belədir atanın özündən yox, nəzəri yox. Demək, götürürük burda bunun üçün artıq returni istifadə etmək lazımdır. Mən profit losslan yox, burada return ilə işləyə üstün tuturam. Gətirək burda tutaq ki, USD-nin görürsüz average F4 F254. Evronun və rublun returnlərinin də tapaq average-nə bərabərdir. Bir də standard deviation-ları tapaq. Əs bu onların içində Excel-də funksiyası var. Deməli average bizə deməli average verir, başa düşdüyümüz average verir. Std dev də, də standart deviation, yəni bizim o volatility adlandırdığımız göstəricini verir. Görürsüz? Bu buların içində tətbiq elədik, nəticəni aldıq. Əhtibarlıq intervalı, yəni biz 99% dəyəri istəyirik, yoxsa 95% dəyəri istəyirik, bunu təyin edək. Burda elə bir funksiya vermişik ki, hansı faizlik varı istəyirsinizsə, o etibarlıq intervalıdır illər buna. Bu intervala daxil edirsiniz uyğun o rəqəmi, məsələn, 99-da 233-dür, 95-də 1645-dir və sairə. Bunu özü yazır. İstəyirsinizsə gəlin yoxlayaq. Yazaq 95%. Faiz, özü 16. Düzdür, 2-nə yuvarla. Bu kritik dəyər o deməkdir ki, biz average-dən neçə standart deviation uzaqlaşmalıyıq ki, o axtardığımız faiz sərhədini tapaq. Məsələn 95 yazdım balı düzbəl. Oldu 164. Yəni biraz artıraq onun rəqəmini. Am 1645. Görürsünüz bunu? 95% yazdım oldu 1645. Bu o deməkdir ki, demək 95% və yəni, 5% ayran sərhə normal distributionda ə minimum value-dan average-dan yəni, 1645 standart deviation uzaqdadır. 95%5. Aha 95-dən 5 ayır. Məsələn, 99 yazanda görürük ki 99%. Faiz. 99% faiz yazanda görürük ki 233 ilin daha dəyilik 2326-dır. Demək 99%-i 1 faizə nail olsə hər, average-dan 2326 standart deviation uzaqdadır. O, bu veriləndən sonra iki nəticəsinə bəyindir. İki nəticə rəqəm qonaşdır. Ən çox çıxır ki, bal balda. Davam edək. Real rəqəm 2326-dır. Okay? 90% verib yoxlaya bilərsiniz. Deyək ki, e, 90% əldəsaz. Sizə çıxır 1282 e, e, 128. E, bu bu rəqəmlər istifadə olunur. Amma gündəlik datada işləyirsinizsə, sizə tövsiyə olunur ki 99% istifadə edəyəsiz. Okay? İndi fərdi riska məruz dəyərlər necə tapılır? Bizdə average return var, bizdə demək uh, standard deviation of return var. Uh, biz sadəcə va burada artıq bizə maraqlıdır görək biz hansı istiqamətdə gedirik. Nə yəni, portfolyolarımız üçü də long olduğuna görə burada görürsüz bizdə üçü də long idi, da yəni, 170 milyon, 60 milyon, 350 milyon. Yəni üçü də müsbət idi. Üçü də müsbət olduğuna görə mən artıq aşağı 1 faizə təyin edilənə çalışıram. Yəni aşağıya doğru gedirəm. Aşağı 1 faizdə təyin eləmək üçün mən gəlir average-dən 233 standart deviation aşağı gedirəm. Oke? Okay? Yəni götürürəm average-i. Baxın bura. Və yəni average-i götürürəm. Bundan çıxıram 233 vurulsun bizim standart 233 bu L10-dur. 233 vurulsun bizim standart deviationımız. Dolların standart deviationı. Oke? Okay? Ardınca mən onu vururam bizim portfel dəyərinə. Portfeli burada 170 milyonla götürmüşəm. Axırıncı rəqəmi də götürə bilərdim. Əslində onu götürməli idim. Amma ümid edirəm bu xətanı mə bağışlayarsınız. O elə ciddi bir şey deyil. Eee, <laughs> vururuq təzə 1000-ə, onu 1000 manatla ifadə edə bilmək üçün, o biri ilə müqayisə olunacaq bir həddə gətirmək üçün. Çünki portfelimiz milyonlarla idi. Və vururuq data B254-ə məzəmlə, yəni manata çevirmək üçün ki 500 görsüz məzənlərini axırıncı məzənlərini qoymuşam. Yəni axırıncı məzənlərə çevirməli idi. Amma partferi necəsü olub götürb birinci partfer daxil edəmişəm. Ən short pəzision olsaydı biz 3 a olsun. Üstə gəlsin C7 vursun. Aha. Əgər short position olsaydı onun tərsinə gələşəyidi. Amma deyim ki indi biz ağrıcı burada istifadə etmişik. Amma çox hallarda maliyyətçilər hesab edirlər ki, ağrıcı sıfıra gəlir. Sən də mənim

milyonlarla bu yansamadan başsa və təqdir edir, amma bu da kiçikdir yəni. Ki. Belə statistik barın özündə də statistik veri dəyiliyi var, yəni onun xarakterindən, mahiyyətindən elə yəni qeyd dəyiliyi var. Ona görə də biz deməyəm, bu sıfır kimi qəbul edirik, istifadə edə bilərik. Sıfır kimi qəbul etsə, əgər onu müsbətlə mənfi ilə götürsəmiz önəmi qalır. Və onu vuracaq, yəni mənfi olsa onu müsbət vətə təzə, mən də alsam biz onu 220 dəfə təzə edəcəyik. Oke? Okay? Hə qədər. Sonsuz dərk tələb etməsin. Qalmas qərar çap olsun. Aa, yo, yo, yo. Biz burada vurmuşuq Aa, kritik dəyərlə standart kərarlaşmağı bir-birinə. Average J6-dır. Budur. Average-dən çıxmışıq J7 vursun L10. Oke? Okay? Ən şey 3 dəfə varyantın üçünə də tətbiq eləsək, bizdə alınır. Demək, 54 min burda alınır. 1 milyon 157 min burda, 117 min də burda. Bir az fərqlənir. Elə ciddi fərqlənmir. Düzdür, var fərq var, amma bir az fərq, bir az fərqlənir. Cəmi də götürsək 1 milyon 330 min bizdə itki gözlənir.